ölkədə müstəqil media yoxdur, ölkədə müxalifət mediası yoxdur, Azadlıq qəzeti, Azadlıq radiosu, Meydan TV və digər bir sıra saytlar deməli bloklanıbdır. Ölkədə çoxlu jurnalistlər zaman-zaman həbs olunubdur və bu gün də həbsdə olan jurnalistlər var. Məsələn, bunun sonuncu nümayəndələrindən biri Əfqan Muxtarlı idi, Əziz Orucov idi, Seymur Həzi idi. Digər deməli blogerlər, jurnalistlər öz yazılarına görə, öz tənqidçi fikirlərinə görə bilavasitə həbs olunublar və İlham Əliyev bunları deyir, amma axı bütün söhbət demokratik azadlıqlardan gedirsə, bunların çox dəqiq monitoringi aparılır. Beynəlxalq təşkilatlar aparırlar bu monitoringi. Yəni İlham Əliyevin deməyi ilə deyil ki, İlham Əliyevin deməyindən olsa yoxsulluq da 5% enib ya işsizliyin səviyyəsi də 5% enib. O ölkədəki işıq pulun ödəyə bilmədiyinə görə 3 uşaq anası intihar etməyə məcbur olur. Ya 50 manata görə vətəndaş özünə od vurub yandırır. Bütün bunlar, yəni İlham Əliyevin dediyi real həyatdan kifayət qədər uzaqdır. Ölkə son 2 ildə ümumi daxili məhsul 2 dəfə aşağı düşüb. İlham Əliyev hələ də inkişaf nağılı danışır. Məlumatlara görə, yəni hesablamalara görə Azərbaycan insan haqları pozulmasına görə son demək olar pozulmasına görə ön sıralardır. Amma cənab prezident bildirir ki, bu tam olaraq obyektiv hesablanmayıb. Yəni verilən qərar obyektiv deyil. Mənə elə gəlir ki, obyektiv hesablansa, Azərbaycan ön sıralardan birində yox, birincisi olar. Çünki Azərbaycanda insan haqları ilə bağlı vəziyyət kifayət qədər dəhşətlidir. Və hələ o beynəlxalq təşkilatlar o mənzərəni tam əks elətdirə bilmirlər. Yəni elə məsələlər var ki, o hesabatlara düşmür. Azərbaycanda bugün 160 nəfər ətrafında siyasi məhbus var. Amma yəni Avropa Şurasının kriteriyalarından yanaşılsa, siyasi məhbusların sayı kifayət qədər 160-dan kifayət qədər çox olar. Ona görə də bu siyasi məhbus düşərgəsini yaradan İlham Əliyevdir. Öz əleyhdarları, məsələn İlqar Məmmədov 20 dəqiqə adam hadisə baş verəndən bir gün sonra hadisə yerində olub. Bugünə qədər 13-cü ildən həbs olunub, bugünə qədər həbsdədir. Avropa Məhkəməsinin qərarı var haqqında, Avropa Nazirlər Kabinetinin dəfələrlə qətnamələri var. Amma İlham Əliyevin iddia etdiyi hüquqi dövlətdə bugün də hələ o həbsdə yatmaqda davam edir. Əli İnsanov haqqında Avropa Məhkəməsinin qərarı var. Çıxmağına azca qalmış yeni bir təxribat uydurdular və həmin təxribatla deməli həbsdə saxlanır. Əfqan Muxtarlını Gürcüstan Tiflisin küçələrindən oğurlayıb gətirib sərhəd pozucusu kimi, qaçaqmalçı kimi mühakimə etdilər. Gözəl xanım Bayramlını deməli çantasına pul atıb qaçaqmalçı kimi deməli 3 il ona iş verdilər. Halbuki elə lap bu yaxınlarda 3 milyard dolları natəmiz və əyri yollarla bu ölkədən çıxardıb London offshore şirkətlərində yerləşdirənlər heç bir cəza almırlar. Bu ilə bu cümhuriyyət ilə elan olundu. Sizcə bu qərarın verilməsində hakimiyyətin istəyi, məqsədi nədir? Əslində hakimiyyətli olsa bunu heç bu qərarı verməz və cümhuriyyət ilində qeyd etmək. Sadəcə olaraq bu ictimai təzyiqin, ictimai fikrin təsiri altında bu şeylər baş verir və onlar da edə bildiklərin edirlər. Məsələn, Cümhuriyyətin 100 illiyi haqqında qərar verirlər, amma Cümhuriyyət qurucuları orada zikr olunmur. Məsələn, tutalım deyək ki, Bakıxanovun adı çəkilir, Axundovun, Zərdabinin, Əli bəy Hüseynzadənin, Mirzə Cəlilin, Sabirin və birdən Sabirdən
lap belə Sabirin satiralarında olduğu kimi birdən-birə adlayırlar Heydər Əliyevə. Bəs bu cümhuriyyəti quranlar harada qaldı? Məmməd Əmin harada qaldı? Əlmərdan bəy harada qaldı? Nəsib bəy harada qaldı? Fətəli xan, Həsən bəy Ağayev harada qaldı? Və bu nəsildən olan həyatın bu cümhuriyyət uğrunda sərf eləyən insanlar harada qaldı? Onların haqqına niyə müdaxilə olunur? Və bu cümhuriyyət qurucularına niyə sayğısız münasibət bəslənir? Mən əminəm ki, mən bilirəm bunun səbəbləri nə ilə bağlıdır. Çünki bu hakimiyyətin bir Rəsulzadə problemi var. Həmin adamların adı da Rəsulzadəyə görə çəkilmir. Çünki o adamların adı çəkilir, gərək Rəsulzadə birinci çəkilsin. Bunlar Rəsulzadəsiz cümhuriyyət istəyirlər. Sizcə bu qədər ölkə ictimai siyasi hadisələrində öz təsirini göstərəcək, yoxsa sadəcə olaraq, ad olaraq cümhuriyyət iləyən olmalıdır? Bilirsən, multikulturalizm ili nə təsir göstərmişdi? Ya İslam həmrəyliyi ili hansı təsir göstərmişdi? İslam həmrəyliyi ili ki, ötən il idi, üst-üstə 270 il İslamçılara həbs cəzası verdilər. Yəni, Azərbaycan tarixində, Sovetlər də daxil, elə bir hal olmamışdı ki, İslam inanclı insanlara bu qədər böyük bir cəza verilsin. Ona görə də biraz sadələf olmaq lazım deyil ki, bu cümhuriyyət ili elan olunub, nə isə bir şey olacaq. Heç nə olmayacaq. Bunlar sadəcə olaraq o ictimai təpkinin təsiri altında bu cümhuriyyət ilin yola vermək istəyirlər. Cümhuriyyət millətindir. Cümhuriyyət xalqındır. O nə iqtidarındır, nə müxalifətindir. Bu cümhuriyyətə sahib çıxan da xalqdır. Cümhuriyyətlə bağlı o 100 illiyin bütün təntənəsi xalqın içində, xalqın qəlbində var və olacaq.